Allahümme salli ala Muhammed ve ali Muhammed. Biz gelmişik Ramanlıya, Fatıma Gülə, 2 yaşından, indi 10 yaşı var, 2 yaşından belə deyək, ruhu dəyişikliyi oldu, yatdı durdu biraz məsələlərdə. Hələ də həkimlər səbəbini tapa bilmir, müxtəlif səbəblər deyir. Birincisi, hər kim görsə, xahiş edir, mütəxəssis tanıyan varsa bizə yardımcı olsun. Maddi durumları zəifdir, müalicəyə, masaja, məsəl üçün İrana aparmağa heç bir vəcdə imkanları yoxdur. Fatıma üçüncü evladdır, bir balamız məktəbdə, belə deyək, ikisi də məktəbdə oxuyur, oğlan qız. Qız bala sonuncu sinflərdə oxuyur ki, hazırlıqlara gedir, o da çətinliklə, orada da yardımlığa ehtiyac var. Bir seyid qardaşımız var, anamız Zəhra Samullahı Ləhən mübarək məulud münasibəti ilə bazarıq elədi, qurban kəsib. Bir də Fuad qardaşımız var, onun vasitəsilə cəm elə olunan bir 2-3 nəfər var ki, mütəmadi əl tutulur, bir qardaşın insanlar vardı, o da heyvan kəsib. Allah ruzularına bərəkət versin. Amin. Anamız Zəhra Samullahı Ləhə xatircəməyən xəstəməzlərlə bahəm Allah sağa tezicə Fatımə balədə şəfa versin. Etik normallara görə uşaqların şəkili çəkmirəm. Şükür Allah, sağ salamatdırlar. Amma Fatıməyə yardımda ehtiyac var. Ev şəraiti də kuxunadır. 2 mərtəbə ev olsa da, belə deyə, bir yataqdır, bir kuxunadır. Kuxunada bütün həyat burada keçir. Amma ev təmirsizdir. Giriş qapısı demək olar ki, bağlama elə, misal üçün elə göstərsək. Giriş qapısı demək olar ki, bağlanmır. Mənim yardımlara ehtiyac var. Kim istəsə mənəvi maddi dəstək olmaq, mənim nömrəm 077-55-85-94. Salavat Elşən, YouTube kanalında da elə Salavat Elşəndə girə bilərsiniz, çəkilişlərə baxa bilərsiniz. Belə ailələr çoxdur. Bu belə bir insanlar məscidlərin, idarələrin, nə bilim, həcilərin qapılarını kəsmirlər, oturub gözləyirlər ki, Allahın gözəl dostları Hasan onları yad eləyəcək. Əfsuslar olsun ki, biz müraciətlərimizi, o varlılarla işimiz yoxdur. Mömin və möminələrə ki, o kəslər ki, Allahın yolunda nəsə eləmək istəyir. Fikirləşmiriz ki, tək əldən səs gəlmir. Hər kəs bir 3-5 nəfər ətrafında cəm eləsə, gündəlik 20-30 qəpi, 1 manat sədiqələrin qırağı qoysa, 2-3 nəfərlə cəm olub bir problemi həllini tapmağa, kömək yardımcı ola bilərlər. Allah sizlərdən razı olsun. Bu savabları əldən vermiyiz. Mübarək aylar gəlir. Mübarək aylarda mübarək Rəcəb ayı, Şaban ayı, mübarək Ramazan ayı gəlir. O aylarda da bu yardımlarımızda çalışırız, infaq edirik. Allah razı olsun. Allah qəbul dərəcəsində çatdırsın. Peyğəmbər var, Peyğəmbərə salavat edirik. Allahümme salli ala Muhammed və ali Muhammed və acil fəzə.